Salam, xoş gördük hər birinizi. Bu günlər mən çox gözəl, yumuşaq, rəngi qıpqırmızı alınan heyva mürəbbəsi hazırlayacağam. Hazırlamağa keçmədən öncə kanalıma dəstək için abunə olub bəyənməyi və videolarımı sonradan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün mən öz bağımızdan yığdığım heyvaları yaxşı yuyub təmizləyirəm. Yaxşıca yuyub təmizlədiyim heyvaları doğramağa başlayıram. Mən heyvaları qalın-qalın doğrayacağam. Heyvaları qalın doğramaq lazımdır ki, bişərkən yumuşaq alınır. Nazik olarsa, quru alınır. Heyvaların özəkli hissəsini atmıram mən. Qurudaraq qışda öskürəyə xeyir olduğu üçün dəmləyib içirik. Mənim doğradığım heyvalar 3 kilogram alındı və doğradığım heyvaları suyun altında bir dəfə yuyaraq bişirəcəyim ləyinin içərisinə əlavə edirəm və üzərinə çıxacaq qədər də su əlavə edib ocağın üstündə yumuşalıb bişirənə qədər qaynadacağım. Ocağın üstünə qoyduqdan sonra arada bir bu formada qarışdırmaq lazımdır ki, hər tərəfi yumuşalıb bişsin deyə. Mürəbbəm artıq qaynamağa başlayıb gördüyünüz kimi. Biraz da suda bişib yumuşaldıqdan sonra üzərinə şəkər tozu əlavə edəcəm. Hələ ki şəkər tozu əlavə etmirəm. Mütləqdir ki, bu qaydada qarışdıraq ki, üstdə olan meyvələr suyun içərisinə qarışıb yumuşalsın deyə. Qarışdırmasaq, altda olan meyvələr yumuşalıb, üstdə olan meyvələr bərk qalacaq. Meyvələr yumuşaldıqdan sonra şəkər tozu əlavə edirəm. Şəkər tozunda kilo əlavə edirəm. Yəni 1 kiloya 1 kilo şəkər tozu əlavə edirəm. Mənim doğradığım heyvalar 3 kilo olduğu için 3 kilo şeker tozu əlavə etdim. Şeker tozunu da əlavə etdikdən sonra qaynamağını gözləyirəm. 1-5 dəqiqə qaynadıqdan sonra üzərinə yığılan kəfni yığmağa başlayacağım.
Mürəbbə yaxşı qaynadıqdan sonra kənarı hissələrinə yığılan çöpükləri çəpcirlə yığmağa başlayıram. Hər dəfəsində kənarına yığılan çöpükləri yığmaq lazımdır mütləq. Mürəbbənin üzərində olan çöpükləri yaxşı yığıb bitirdikdən sonra biraz da qaynadırıq. Gördük ki, üzərindən iri qabarcıqlar çıxır. Bir nəlbəkiyə mürəbbəni suyundan əlavə edib soyduqdan sonra ortasına xətt çəkirik. Əgər xətt bitişməzsə, mürəbbəmiz artıq hazırdır deməkdir. Və mənim mürəbbəm bişdi. Ocağın altını söndürüb soyumağını gözləyirəm. Soyduqdan sonra qaynar suyun içərisində bankaları yuyub qurudub mürəbbəni içərisinə yığıb ağzını yaxşı bağlayacağam. Mənim heyvan mürəbbəm hazırdır. Bankalara yığıb qapaqlarını yaxşı bağladım. Gördüyünüz kimi rəngi qıpqırmızı, dadı mükəmməl, yupyumuşaq, ağızda əriyən heyvan mürəbbəsi hazırladım. Hər kəs hazırlasın. Əsl mövsümüdür heyvan mürəbbəsinin. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Allah hər kəsin bağladığını ağız sülünə yeməyi nəsib etsin. Və kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq üçün abunə olub zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun və videolarımı sonacan izləyib yaxınlarınızla paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.